Salam, hörmətli tamaşaçılar. Efirdə TV Xəbər studiyada Aydın İsmayılovdur. Əvvəlcə anonslar. Böyük qayıdış proqramının icrası böyük vəsait tələb edəcək. Prezident İlham Əliyev Berlində Almaniyanın aparıcı şirkətlərinin rəhbərləri ilə görüşdü. Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı birləşmələri Xocalı rayonu istiqamətində mövqelərimizi atəşə tutdu. İran regionda pis niyyətli oyuncudur. Amerika Birleşmiş Ştatları Dövlət Departamenti İranın Azərbaycanla hava sərhəddində törətdiyi təxribatı pislədi. Şimali Koreya dayanmır. Bu dəfə Yapon dənizinə doğru iki qısa mənzilli ballistik raket buraxdı. İndi isə daha ətraflı. Böyük qayıdış proqramının icrası böyük vəsait tələb edəcək. Bunu Prezident İlham Əliyev Berlində Almaniyanın aparıcı şirkətlərinin rəhbərləri ilə görüşdə deyib. Dövlət başçısı bildirib ki, biz tamamilə yeni, müasir standartlar əsasında layihəni icra etməyi planlaşdırırıq. Qarabağ və Şərqi Zəngəzur bölgələrini artıq yaşıl enerji zonası elan etmişik. Orada yalnız bərpa olunan enerji mənbələrindən istifadə ediləcək. Bu mənbələr nəinki həmin yerlərdə insanların və sənayenin tələbatını ödəyəcək, o cümlədən ölkənin qalan hissəsini də xidmət edəcək. Prezident İlham Əliyevin Almaniya işgüzar səfərini izləyən media mənsubları arasında əməkdaşımız Fikrət Doluxanov da var. İndi ən son məlumatları o bizə çatdıracaq. Hər vaxtınız xeyir, sizi Berlindən salamlayıram. Bizim Almaniyanın paytaxtında olma səbəbimiz bəllidir. Azərbaycan Prezidenti İlham Əliyev Almaniyada işgüzar səfərdədir və dünən artıq Almaniyanın biznes dairələri ilə, Almaniya şirkətlərinin rəhbərləri ilə bir sıra görüşlər keçirdi və Azərbaycanla Almaniya arasında iqtisadi əməkdaşlığın perspektivləri barədə müzakirələr aparıldı. Elə bu perspektivlərdən danışmışkən bəzi məlumatları çatdırmaq istərdim. Azərbaycanla Almaniya arasında 2022-ci ildə ticarət dövriyyəsi 1 milyard 250 5 milyon dolları çatıb ki, bu kifayət qədər böyük bir rəqəmdir və bu göstərici ilə Almaniya Azərbaycan üçün Avropa İttifaqı ölkələri arasında 3-cü ən iri tərəfdaşdır. Dünya üzrə isə 8-ci ən iri tərəfdaşdır və tendensiyalar onu göstərir ki, bu rəqəm daha da artacaq. Çünki hər iki ölkənin buna marağı var. Həmçinin bunu şərtləndirən amillər də mövcuddur. Bunu şərtləndirən amillərindən biri 2022-ci ildə başlayan Rusiya-Ukrayna müharibəsidir ki, Avropa və Asiya arasında o vaxt mövcud olan nəqliyyat və logistika yollarını demək olar ki, tam məhv etdi, sıfırladı və Avropa ölkələri indi özü üçün yeni yollar axtarışındadır və bu məsələdə Azərbaycanın bir kəmər, bir yolun mərkəzi dəhlizi üzərində yerləşməsi kifayət qədər vacib amildir. Eyni zamanda Avropa İttifaqı ölkələri və Almaniyanın özü yeni alternativ enerji mənbələrinin axtarışındadırlar. Almaniya özü Rusiya enerji daşıyıcılarından kifayət qədər uzun müddət çox asılı olan bir ölkə idi və bu məsələdə Almaniyanı bir sıra dünya siyasətçiləri və politologlar ciddi şəkildə tənqid edirdi və hətta hesab edirdilər ki, məhz ona görə və buna görə Almaniya kifayət qədər tərəddüdlər edirdi Ukraynaya dəstək mövzusunda. Lakin xatırlatmaq lazımdır ki, 2022-ci ildə Azərbaycan Prezidenti İlham Əliyev və Avropa Komissiyasının Prezidenti Ursula von der Leyen tərəfindən enerji sahəsində strateji tərəfdaşlıq haqqında anlaşma memorandumu imzalandı ki, 2027-ci ilə qədər bu memorandum əsasında Azərbaycanın Avropaya nəql etdiyi enerji daşıyıcılarının həcmi 2 qat artırılmalıdır və burada söhbət tək təbii qazdan və neftdən, ənənəvi enerji daşıyıcılarından getmir, həmçinin alternativ enerji daşıyıcılarından gedir ki, elə ötən il Azərbaycan Prezidenti İlham Əliyev vurğulamışdı ki, Azərbaycanın külək və günəş enerjisi potensialı 27 gigavata çatır və yaxın illər ərzində bu rəqəm daha da artırılacaq. Eyni zamanda vurğulamaq lazımdır ki, işğaldan azad olunmuş ərazilərdə, Qarabağda və Şərqi Zəngəzur iqtisadi rayonunda kifayət qədər böyük potensial var bu sahənin inkişafı üçün. Bugün isə Azərbaycan Prezidenti İlham Əliyevin artıq Almaniyalı rəsmilərlə görüşləri nəzərdə tutulub. Bu həm Almaniya Prezidenti, həmçinin Almaniyanın federal kansleri Olaf Scholz-lə görüşdü. Bu barədə sizi ətraflı məlumatlandıracaq. İndi isə sizə Almaniyanın iqtisadiyyatı və Almaniyanın keçdiyi yol barədə material təqdim etmək istərdik. Avropanın ən böyük iqtisadiyyatına malik nəhəng Almaniya. Ümumdaxili məhsula görə dünyada 4-cü yerdə olan ölkənin mərkəzi Berlindəyik. Şəhər də ölkə iqtisadiyyatı kimi qaynayır, özü də soyuq havaya baxmayaraq.
Berlin'in vizit kartına çevrilmiş Brandenburg kapısı ilk inşa olunanda sülh kapısı adlanmalıydı. Ve özüyle Almanya'nın güdretini, bütövlüyünü ve sülhü simvalize etmeliydi. Lakin tarixin heç de bütün dövrlerinde böyle olmayıb. İkinci Dünya Muharibəsindən sonra 1961-ci ildə bu kapıdan Berlin divarı keçmeye başladı. Bu set neyinki Berlin'i ve Almanya'nı, bütün dünyanı iki yere bölmüştü. Lakin 1989-cu ilde Şərqi ve Qərbi Berlin, Şərqi ve Qərbi Almanya birbirine kavuştu ve bugün Brandenburg kapısı müasir, bütöv ve güclü Almanya'nı simvalize edir. Güclü ama bu güce sahip olmak için en çetin dövrlerden geçen Almanya. Tarixi söze kaleme sığmayan ülkenin keçmişini en güzel ifade edilense tarixi tikillerdi. Onlardan biri de məhz 2. Dünya Muharibesinde qələbənin son nöqtəsi, bayrağ sancılan məşhur Reichstag'dı. Bina Almanya İmperiyası, Weimar Respublikası ve müasir Almanya'nın şahididir. Almanya parlamentinin Bundestag'ın əyləşdiyi bina, yani Reichstag, paytaxt Berlin'in en görməli yerlerinden biridir. İnşası 1884-cü ildə başlanan bu tikili 1894-cü ildə artık istifadə üçün hazır idi. Lakin 2. Dünya Müharibəsi nəticəsində bu bina demək ki, tam olarak məhv edilmişdi. Və 1999-cu ildə bərpa tikinti işleri nəticəsində indiki forması bərpa olunmuşdu. İndi de burada tikinti işleri gedir ve fikir verseniz fasadın üzerinde maraqlı sözler var. Dem Deutsche Volke, yani Alman xalqına. Ve bu tesadüfü değil. Belə ki, məhz 1881-1889-cu iller arası Otto von Bismarck'ın kansler olduğu dövrdə Almanya Avropada ilk sosial rifah ölkəsi adlanabilirdi. Məhz Almanya'da ilk dəfə olarak ümumi səhiyyə sistemi, icbari təhsil, yaşdan təqayüd, 50'dən təqayüd və digər sosial islahatlar həyata keçirilmişdi. Almanya bu kursu bugün de devam etdirməkdədir. ...1961-1989-cu iller arası mövcud olmuş Berlin divarından o kadar da çok şey kalmayıb. Gördünüz, o yazı ve o xət Berlin divarının sətlərindən birinin vaxtıyla keçdiyi məkanı bildirir. Berlin divarından daha bir əlamət kalıb. Bizim indi dayandığımız nöqtə Friedrichstrasse ile Zimmerstrasse küçəli arasında yerleşir ve burada məşhur Checkpoint Charlie nəzarət buraxılış məntəqəsi mövcud idi ki, vaxtıyla soyuq müharibənin simvoluna çevrilmişdi. Məhz bu nöqtədə 1961-ci ildə Sovet tankları, Qərb tankları ile üz-üzə dayanmışdı. 2022-ci ildə söhbət yenə nöqtələrdən getdi. Bu dəfə dönüş nöqtəsindən. Almanya kansleri Olaf Scholz özünün 27 fevral tarixindeki nitqində Rusiyanın Ukrayna'ya karşı başladığı müharibənin Almanya için ve bütün dünya için dönüş nöqtəsi olduğunu bildirdi. Ve Almanya bugün son illerde olmadığı kadar öz müdafiə xərclərinə ve hərbi sahəsinə diqqət ayırmaqdadır. Bu arada maraqlı səslənsə də bu tarixi nəhənglə Azərbaycanı birləşdirən bağlardan biri məşhur Siemens şirkətidir. Doğru eşitdiniz. Elə buna görə də... Burada olmağımız təsadüfi deyil. Belə ki, məhz Siemens qardaşlarının şirkəti 19-cu əsrdə Azərbaycanda geniş iqtisadi fəaliyyət aparırdı. 1865-ci ildə Gədəbəydə mis əritmə zavodu, sonra isə Daşkəsəndə kobalt əritmə zavodunu məhz Siemens qardaşlarının şirkəti istifadə edirdi. Ümumilikdə Azərbaycanda o dövrdə 23 mindən çox Alman çalışırdı. Belə demək olarsa, Azərbaycan-Almanya iqtisadi əlaqələrinin başlanğıcını da elə o tarixdən hesablamaq olar. O tarixdən düz bugünə qədər iki ölkə arasında yüzillərə uzanan əlaqələr ildən ilə daha da genişlənir. Avropanın etibarlı enerji təchizatçısı olan Azərbaycan 2027-ci ilə qədər köhnə qitəyə təchiz olunan qazın həcmini iki qatına qaldıracaq. Keçmiş federal kansler Angela Merkel'in hakimiyyət dövründən başlayaraq son illər ərzində Almanya'nın xarici və daxili siyasətində baş verən dəyişikliklər ölkəni faktiki olaraq Avropanın aparıcı qüvvəsinə çevirdi. 2000-ci illərin əvvəllərində Avrozonanı yaradan Almanya indi Avropanın iqtisadi mərkəzidir. Güclü dövlətlərə güclü tərəfdaşlar lazımdır. Bu mənada regionun lider ölkəsi olan Azərbaycanla Almanya arasında böyük siyasi və iqtisadi əməkdaşlıq perspektivləri mövcuddur. Bu perspektivlər nəinki Qafqazın, Avropanın iqtisadi və siyasi xəritəsini dəyişə bilər. Fikrət Doluxanov, Sərxan Daşdəmirov, Fidan Şakirqızı, İTV Xəbər, Almanya. Davam edirik.
Martın 13-ü akşam saatlerine, martın 14-ü səhər saatlerine dek ordumuzun mövqeleri 19 dəfə fasilələrlə ateşe tutulub. Ermənistan Silahlı Qüvvələrinin bölmeleri İstisu, Pasarkeçer rayonunun Yuxarı Şorca, Qarayman, Günəşli, Gorus rayonunun Qarışen istiqamətlərində yerleşen mövqelerinden, ordumuzun Kəlbəcər rayonunun İstisu, Molla Bayramlı, Laçın rayonunun Cağazur, Daşkəsən rayonunun Astav və Təzəkənd yaşayış məntəqələri istiqamətlərində yerleşen mövqelerini müxtəlif çaplı atıcı silahlardan ateşe tutub. Bundan başqa Rusiya Sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Xocalı rayonu istiqamətində yerləşən mövqeləri də ateşə tutulub. Ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb, məlumatı Müdafiə Nazirliyi yayıb. Amerika Birleşmiş Ştatları Dövlət Departamenti İranın Azərbaycanın hava sərhədindəki təxribatına münasibət bildirib. Bu barədə Dövlət Departamentinin mətbuat katibi Ned Price jurnalistlər üçün keçirdiyi briefing zamanı bildirib. O deyib ki, İran uzun müddətdir ki, regionda pis niyyətli oyunçudur. O, həm yaxın, həm də uzaq qonşularını təhdid edən pis niyyətli fəaliyyətlərlə məşğul olur. Ona görə də biz bu tip gərginlikləri narahatlıqla izləyirik. Bizim yanaşmamız bundan ibarət idi ki, Azərbaycanla Ermənistan arasında qarşılıqlı fəaliyyəti təmin edək. Hər zaman dediyimiz kimi daha sabit, münaqişəyə və gərginliyə daha az meyilli Cənubi Qafqaz regionuna nail olaq deyə Price bildirib. Xatırladaq ki, martın 11-də İrana məxsus hərbi təyyarə iki ölkə arasında dövlət sərhədindən 3-5 kilometr məsafədə, bəzi hallarda isə dövlət sərhədinin tam üstü ilə uçub. Ukraynada Baxmut uğrunda intensiv döyüşlər gedir. Hər iki tərəfdən xeyli itkilər var. Ukrayna tərəfinin verdiyi məlumata görə Rusiya məxsus 700-dən çox canlı qüvvə zərərsizləşdirilib. Rusiya-Ukrayna müharibəsində ən şiddətli döyüşlər Baxmut uğrunda gedir. Ukrayna Baş Qərargahının verdiyi məlumata əsasən gün ərzində Rusiya məxsus 3 sursat anbarı, ondan çox döyüş texnikası, o cümlədən 700-dən çox canlı qüvvə zərərsizləşdirilib. Bununla da Rusiya ordusunun ümumi itki sayı 160 mini ötüb. Çox sayda itkilərə baxmayaraq Rusiya qoşunları Liman, Baxmut, Avdiyevka istiqamətlərində hərbi əməliyyatlarına davam etdirir. Ukrayna prezidenti Vladimir Zelenski növbəti video müraciətində Şərq cəbhə xəttində vəziyyətin gərgin olaraq qaldığını təsdiqləyib. Yalnız bizim döyüşçülərimiz və Rusiyaya qarşı qlobal təzyiqlər Ukraynanın, bütün Avropanın və dünyanın azadlığının təmin olunmasına kömək edə bilər. Həmişə olduğu kimi, bugün də cəbhədən xəbərlər alıram. Şərqdə çətin və ağır döyüşlər gedir. Düşmənin hərbi gücünü məhv etməliyik və biz onu edəcəyik. Bu sırada Ukrayna hökuməti büdcə xərclərinin 537 milyard qrivnə, yəni 14 milyard Amerika Birləşmiş Ştatları dollarından çox artırılması nəzərdə tutan qanun layihəsini təsdiqləyib. Vəsaitin böyük hissəsi orduya ayrılacaq. Bu, tarixdə ən böyük artım hesab olunur. Bu arada taxıl müqaviləsinin taleyi yenidən şübhə altına düşüb. Rusiya və Ukrayna müqavilənin müddətinin uzadılması ilə bağlı razılığa gələ bilmir. Rusiya müqaviləni 2 ay uzatmağı təklif edir. Qeyd edək ki, Türkiyə və BMT-nin iştirakı ilə iyulun 22-sində imzalanan taxıl sazişinin müddəti martın 18-i başa çatır. Ukraynadakı müharibədə Rusiyaya silah və hərbi texnika vermək Çin üçün böyük səhv olardı. Bunu Amerika Birləşmiş Ştatlarının Milli Təhlükəsizlik Müşaviri Jack Sullivan briefing zamanı söyləyib. Onun sözlərinə görə Amerika Birləşmiş Ştatları Pekin tərəfindən Moskvaya silahın verilməsinin əleyhinədir. Lakin bu, Çinin özünün verəcəyi bir qərardır. Onun sözlərinə görə Çin Rusiya ilə münaqişədə Ukraynanın da mövqeyini dinləməlidir. Cənubi Koreya ordusu Şimali Koreyadan iki qısa mənzilli ballistik raketin buraxılışını qeydə alıb. Bu barədə Cənubi Koreyanın Qərargah Rəisləri Komitəsi məlumat yayıb. Qeyd olunub ki, raketlər Hwanghae Namdo əyalətindən Yapon dənizinə doğru buraxılıb. Bu ərazidən əvvəllər heç bir ballistik raket buraxılışı qeydə alınmayıb. Və sonda, bugün Azərbaycanda Novruz bayramının ilaxır çərşənbəsi, torpaq çərşənbəsi qeyd olunur. Bu çərşənbə həm də axır çərşənbə adı ilə tanınır. Torpaq çərşənbəsinin sonuncu qeyd olunmasının səbəbi belə yozulur ki, birinci su, sonra od olaraq təbiət isinir. Daha sonra külək əsir və hava yenilənir. Beləliklə, su, od və yel birlikdə ümumilikdə torpağın oyanmasına gətirib çıxarır.
Sırada İTV İdman var. Fəridə Abdullah artıq studiyadadır. Salam Fəridə. Salam Aydın. Buyurun, sıra sizdə. Təşəkkür edirəm.